Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcər qəsəbəsində, Məlik Aslanov küçəsində yola yaxın, hardasa yolun ara məsafəsi 250-300 metr olan kürsülü üç otaqdan ibarət evimiz çıxıb satışa. Bura həyətidir, hardasa 2 maşınlıq həyəti var. Evin ümumi görünüşüdür. Səliqəli təmir olunub. Bura dəhlizdir. Sağda mətbəxtdir. Real alıb üçün qiymətlər razılaşma olacaq. Yataq otağının biri. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində əmr üçün telefon nömrəsi qeyd olunub. Həmin nömrələrlə də saxlasın. Bura qonaq otağıdır. Qonaq otağı da yaxşıdır, genişdir, iridir. Bura ikinci yataq otağı. Otaqların ölçüləri normaldır. Əgər siz də evinizi, torpağınızı, mülkünüzü satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Biz bu işdə sizə yardımcı olarıq. Bura isə sanitar qovşağıdır. Burada təmirlidir, aksesuarlar hamısı quraşdırılıb. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni evlə satışa çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər. Təşəkkür edirik.